Apteklərdə illərin sınanmış vasitəsi qara kömür. Absorbizə edici preparat təkcə zəhərlənmələrdə istifadə olunmur. Qara kömür tableti ilə siz onlarla problemi aradan qaldıra bilərsiniz. Dostlar, video keçməzdən öncə bu tərz videoların davamı üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. İnsanlara qədimdən təbii maddə kimi məlum olan kömür insan həyatı üçün çox faydalıdır. Bu maddə yalnız havanı təmizləmir, həm də dadlı və xeyirli bitkilər yetişdirir və hətta insanı müalicə edir. Kömür unikal absorbentdir, məhz bu funksiyası da tibbdə geniş istifadə edilir. Bu maddə qəbul edildikdə bədəndəki bütün zərərli maddələri özünə hop duraraq orqanizmdən çıxarır, həmçinin də orqanizmi lazımlı minerallarla təmin edir. Qara dərmanın müalicəvi xüsusiyyətləri onun əmələ gəldiyi ağacdan asılıdır. Qara kömür bir çox xəstəliklərin müalicəsində geniş istifadə olunur. Həmin xəstəlikləri sizə təqdim edirik. Köf və meteorizm əleyhinə. Normalda insan sutkada 14-16 dəfə qaz ifraz edə bilər. Yox, əgər köf və meteorizm həddən artıq çoxdursa, sizi narahat edirsə, hətta köfdən qarın ağrıyırsa, yeməkdən öncə 3-4 tablet qara kömür atın. Pis və ya yaxşı xolesterin. Qanda pis xolesterinin artması ürək-damar xəstəliklərini artırır. Tədqiqatlar göstərib ki, bir ay ərzində gündə 3 dəfə qara kömür qəbul etmək pis xolesterinin faizini 40% aşağı salır, yaxşı xolesterini isə qaldırır. Böyrəklərin sağlamlığı. Hər gün böyrəklər 140 litr qan təmizləyir, 1 litr sidi ifraz edir. Şəkər, duz, yağ, konservat qəbulu böyrəklərin özünü təmizləmə funksiyasını pozur. Aktivləşdirilmiş kömür sidi turşusu və toksinləri bədəndən qovub çıxartdığından böyrəklərin də işi yüngülləşir. Canlı saçlar. Baş dibi toksin P kirlə örtülür. Folikullar nəfəs ala bilmir. Saçlar dibdən kirli və cansız olur. Kömür saç dibini təmizləyir, saçlara canlılıq və parlaqlıq verir. Şampunlardan fərqli olaraq kömür 100% təbii və zərərsizdir. Dişlərin ağardılması. Dişlərin dərin təmizlənməsi, ləkələrin aparılması üçün bahalı prosedurlara getməyə ehtiyac yoxdur. Diş fırçasına əzilmiş qara kömür tableti həftədə 2-3 dəfə dişləri sürtmək diş emalını təbii təmizliyi bağardır. Ağızdan pis qoxu. Aktivləşdirilmiş kömür turşu qələbi balansını normallaşdırdığına görə damaq və ağız boşluğundakı bakteriyaları məhv edir. Vaxtından əvvəl qocalmaya qarşı. Sübut olunub ki, müntəzəm qara kömür qəbul etdikdə, orqanizmdən toksin və şlaklar təmizləndiyinə görə insan cavan qalır, gec qocalır. Hollywood ulduzları bu sirri bildiyindən qara kömürdən daima istifadə edirlər. Astara və lirikin şəfalı çiçəklərindən toplanan bu bal bir çox xəstəliklərə dərmandır. Arıçı Vüsal Hüseynzadənin yüksək keyfiyyətlə ərsəyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vuraraq əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Belə dostlar, bir videonun da sonuna gəldik. Bizə dəstək olmaq üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Yeni videoda görüşənə dək. Salamat qalın.